Yaşasın Azərbaycan ordusu. Nə qədər ki biz varıqsa burada, rahat yaşaya bilər Azərbaycan xalqı. İnşallah qardaşlar, Dağlıq Qarabağda hamını gözləyirik inşallah. Bu quruqla, bu kəşfiyyatla, bu kabirlə. Amin. Yaxşı olar. Allahın köməkliyinə zəfər bizim. Qələbə bizim. Polad Həşimov deyir, şəhid olandan dostlarına demişdi ki, mən yazılıb gedəcəm. Könüllü yazılmışdı onda. Mən dedi, o bayrağı aparıb, mən Şuşada dedi, onu sancacaq. Şanlı bayrağımızdır. Yaşasın Azərbaycan ordusu. Ay ana, narahat olun. Biz Azərbaycana təzə tarix yazacağıq. Bizi siz kitablardan oxuyacaqsınız. Uşaq deyir, cığarayı yığdı belə. Dedi ki, nə inirsən deyəndə deyib ki, Nazımdır. Aparanda şəhid olsam, mənim üstümdə öz torpağımız olsun. Düşüb qabağa deyib, qorxmayın, əgər minaya düşsən, birinci mən öləcəm, siz geri qaydarsınız. Onlar da onun arxasıca gediblər. Deyib, sən evlisən, dala deyib, yox. Evliyəm, ancaq mən məqsədimə çatmalıyam. Dedim, məni aparır, bəlkə qan lazım olar, yaralı deyirsiniz. Bəlkə öz canımdan, qanımdan verərəm, ayaq, göz lazımdır, göz verərəm. Canım, ürəyim, nə lazımsa verərəm balama. Sentyabrın 29-u getdi, noyabrın 9-u şəhid oldu. Noyabrın 9-u bayraq günü şəhid oldu. Dədən deyir, o Polad Həşimov deyir, şəhid olandan elə bir çox deyir, özünə olmuş ki, bizi müharibəyə çağırsaydı, mən yazılıb gedəcəm. Öz dostlarını olur. Göyçədə işləyən dostlarına demişdi ki, mən yazılıb gedəcəm. Könüllü yazılmışdı onda, o Polad Həşimov şəhid olan vaxtı. Müzik 28-i axşam idi, işdən gəldi uşaq. Dedim, etibarilə girdim ki, balam, sən də çağırıblar. Sevindi, elə biləsən, bu sevinə-sevinə çıxdı. Gəldi bu uşaq nəsə hazırlaşdı, yatdı. Səhər-səhər bunları tezdən durğuzdum. Durğuzdum, dedi ki, ana, sən gülə-gülə düşdü. Elə bilə, mən aşağıdayam. Gülə-gülə düşdü aşağı, dedi ki, ana, sabahın xeyir, sən niyə məni belə tez durğuzdun? Mən erməniləri öldürüb qutarır, sən məni yarım çıx qoydun. Belə bir bayraq var idi. Haradasa, balaca çox iri deyil idi, xan. Metrə olar olmaz. Bunu qatdalatdı bu, kaşılıqı gətirdi özünü, elə bilsən ki, blokunot idi kaşılıq deyəni. Bunun içinə yığdı bu, bunu qatdalatdırıb, balaca eləyib, görəm, belə eləyir. Atası oyuna gəldi, etibar, sən Rum müharibəyə gedirsən, sən hara gedirsən? Dedi, bilirəm ata, mən yaxşı bilirəm hara gedirəm. Mən dedi, o bayrağı aparıb, mən Şuşada dedi, onu sancacam. Dedim, ata, doğrudan siz gedirsiniz, elə deyirsiniz. Ay ana, narahat olun, biz Azərbaycana təzə tarix yazacaq. Bizi siz kitablardan oxuyacaqsınız. Bayrağa vətənə olan sevgisi, yəni sözlə ifadə olması deyil də, o tam başqaydı onun vətənə. Ən əsas da Xocalıda ermənilərin 92-ci ildə bizə, bizim qadınlara, uşaqlara, körpələrə elədiyi vəhşiliyi o heç vaxt yadından çıxartmırdı. Canavarlardı. Hansı ki təpəni alan oğlanlardı, bunları geri qaytarmışdılar. İnşallah yaxşı olur. Düşənə yaxın idi. Mənə bir ovuc torpaq veririz oradan uşaqlara. Uşaq deyir, cığarayı yığdı belə. Dedi ki, nə inirsən deyəndə deyib ki, Nazımdır. Aparanda şəhid olsam, mənim üstümdə öz torpağımız olsun. Bunlar mənə gəl bu sözü demədilər. Dedi ki, etibar torpaq apardı. Etibarın elə şəkil də çəkiblər, orada var. Avtobusda gedəndə torpaq belə əlində götürüb pəncərədən. Hələ bir neçə dəfə də orada çağırışçıların rəhbərlərinə gedib irad bildirdi ki, nə göz üstə biraz tez olun, biraz tez gedim bu vaxta, bəlkə getsəydim, bir 5-6 erməni öldürmüşdüm bu vaxta qədər. Hər soruşanda deyir ki, yaxşıyam. Heç demədi kəşfiyyətdəyim, o bəlkə son zəfəsinə qədər o bizə demədi. İlk döyüşünə Horadizdə girib, Horadiz uğrunda döyüşlərdə iştirak eləyib. Ondan sonra gedib Cəbraildə 2-3 gün Cəbrailin almasında iştirak ediblər. Sonra Zəngilanın ziyarətgah dağını yüksəkliyidi. Həmin o dağın alınmasında, döyüşlərdə iştirak ediyəndə öz döyüş yoldaşı ilə birlikdə ayağından yara alırlar, yaralanırlar. Lakin nə döyüş yoldaşı, nə də qardaşım etibar, heç birisi geri çəkilmir. Komandir onlara deyir ki, siz artıq düşməlisiniz hospitala, tibbi sizə yardım göstərilməlidir. Lakin imtina edir ki, yox, yəni mən
Hətta özümü öldürəcəm, elə ki, mən qabağa getməliyəm də, düşmənlə vuruşmalıyım. Heç bir halda mən geriyə addım atmayacağım. Nə o, nə də döyüş yoldaşı. İkisi də yenidən qayıdırlar döyüşlərə, tibbi xidmətdən imtina edirlər və döyüşlərdə yenidən iştirak edirlər. Zəngilanın kəndləri və Zəngilan şəhərinin özünün alınmasında çox yaxından iştirak edir həmin döyüşlərdə, döyüş yoldaşlarla bir yerdə. Laçın dəhliz uğrunda gedən döyüşlərdə də iştirak edib, təxminən 2 gün müddətində oradakı döyüşlərdə iştirak edib, orada olub. Ləqəbi Hozu olub, İsmail canavarı. Hozu da o sütədən də deyirdi, Hozu deyil, sonra keçəndən sonra dedi, bəs İsmail canavarı. Əvvəllər 2 gündən, 1 gündən bir hərdən zəng eləyirdi. Bir müddət o 10 gün müddətində ümumiyyətlə zəng eləmədi. O müddətdə döyüşlərdə olub. Hətta döyüş yoldaşları deyir ki, biz mühasirədə də olmuşuq 10 gün müddətində. Sadəcə evə xəbər verməmişik. Yəni bizə bildirməyiblər ümumiyyətlə. Ta şəhid xəbəri gələnə qədər biz nə şəkillərini, nə demək olar ki, heç bir şeyindən xəbərimiz olmadı. Sadəcə deyib ki, mən yaxşıyam, siz yaxşı olun. Hər şey yaxşıdır, yiyib içməyimiz, hər şey çox normaldır. 5 gün deyilənə görə acda qalıblar, çox çətin vəziyyətlərdə də olublar, biz bilməmişik. Sonradan döyüş yoldaşları deyib. Gözlədik, çox gözlədik, zəng gəlmədi. Ayın 8-i gəldi. Axırıncı zəng. Son zəngimiz oldu etibarla. Dedi ki, ana, nə qarısı, bayraq asmışsınız darvasından. Dedim, hə, atam, asmışam. Qonşumuz alıb bir Murad dedi ki, sağ olsun Murad dedi. Dedim, asmışam bir onu, bir balacasını. Dedi, laf yaxşı, bir yekəsin arzası sana dedi, sabah bayraq gündü, ayın 9-u üçün. Dedim, atam, sən hara gedirsin, sən indi qabağa gedirsin yenə? Dedi, yox ana, bir bunu dedi. Dedi, yox ana, mən dedi, dala gələcəm, mən dala gələcəm. Bir onu dedi ki, ana dedi, sən niyə narahatsan, çox olacam dedi, şəhid olacam. Dedim, ay aman, ay etibar. Dedi, yox da, şəhid olsa, hələ hər oğula qismət olsa demirsən ana o sözü. Onlar döyüş zamanı bir ermənini öldürüb, həmin anda kəşfiyyatı da bunlar üstünü yoxlayır, görək hər hansı bir məlumat varmı, qarşı tərəf düşmən, bəlkə hansı təxribatı hazırlaşır, bu məlumatları götürmək bəlkə üstündə olursa, yoxlayanda üstündə telefon aşkar ediblər, fikirləşiblər, yəqin kod olar, götürüblər nəsə, qismət görüblər, kod yox, telefon üstündə bizim powerbank dediyimiz enerji mənbəyi də olub və görüblər enerji yığır telefon. Açıblar, görüblər, kodsuz, rahat və o telefonu götürüb təsadüfən, ondan sonra başlayıblar, onlar bütün o getdiyi yerləri, bəzi yerləri, yəni lentə alıblar, həm şəkil, həm video çəkiblər, istifadə ediblər o telefondan. Ondan sonra, şəhid xəbərindən sonra bizə o videoları, o şəkilləri göstərdilər ki, yəni belə bir iqid olub, belə bir qəhrəmanlıq göstərib, bütün döyüş yoldaşlarının haqqında ağız dolusu danışır ki, yəni onun qəhrəmanlıqlarına söz yox. Hətta deyirlər, Ağdam döyüşlərində minalı ərazidən belə öz döyüş yoldaşlarını keçirdib, düşüb qabağa deyib, qorxmayın, əgər minaya düşsən, birinci mən öləcəm, siz geri qayıdarsınız. Onlar da onun arxasıca gediblər. O qədər deyir, qəhrəman olub, deyib, biz ermənini gözləməyə, qoy biz gedək ermənin üstünə. Onların bizə elədiyi o faciəni biz onlara yaşadaq. Ayın 9-u. Xəbər gəldi kənd səvətdən, gəldi ki, atasına. Bəs uşağımız yoxdur, uşağımız şəhid olub, get bax. Gəldi yanıma ki, belə-belə. Mənə dedilər ki, yaralıdır. Dedi, oğlu öz yaralıdır. Amma yox, onda şəhid olubmuş uşaq saat 11-də. Saat 5-də də bizə gəlib xəbər çatıb, bura ki, belə-belə. Mənə aparmadılar, gecə yarıya ki, mənə anlatdılar ki, yaralıdır, gətirir. Gəldilər saat 11-ə kimi, hamısı məndən qaçdı, qardaşlarım, qaynlarım, hamısı üzümə baxır, qaçırlar mənə. Dedim, ay bala, məndə nə olub ki, mənə qaçırsınız belə. Demədilər, telefonumda da kontur yox idi o gün tərs kimi. Zəng eləyim ki, soruşum, ay bala, nə olub? Uşağımdan nə xəbər, kimdən soruşam, deyir ki, heç nə olmur, bir yaralıdır gətirir. Az yaralıdır gətirir, bəs mənə olar ki, qospital aparırlar. Yaralını evə nəyə gətirirlər? Sonra zəng elədim yoldaşıma, görüm, bu götürdü, dedi ki, yox, dedi, var. Başın sağ olsun, yox, dedi, var. Dedim, evim yıxıldı burada. Evim yıxıldı, belim qırıldı bana. Elə hələm də özümə gəlməmişim, hələ də gələ bilirim.
evli olduğunu da demeyib, orada uşaqlara heç bir vaxt demeyib ki, evliyəm. Qabağa düşəndə bir hardasa olub, bir axırınca elə biləsən. Bunlar başa düşüb, bu evlidir. Danışanda deyibsən, kimlə danışırsan elə? Nəsə deyirsən, danışanda bunlar tutub ki, bunu bu evlidir. Deyibsən, evlisən, dala deyib, yox. Evliyəm, ancaq mən məqsədimə çatmalıyam. Mən gedirəm. Ancaq deyirdi ki, yox, qoy vətənimiz sağ olsun, bizim torpaqlarımız alınsın. Elə bil, mən o uşağı vətən üçün böyütdüm, torpaq üçün böyütdüm. Sentyabrın 29-u getdi, noyabrın 9-u şəhid oldu. Noyabrın 9-u bayraq günü şəhid oldu. Alan, bax belə, axşamı danışdı, 9-un yarısı olardı. 9-a qalmış belə. Sağollaşıb hamımızla elə biləsən ki, hamımızla sağollaşıb deyib, sabahsı da bizə bax xəbər çıxdı. Sabahsı axşam üstü 5-də bizə çatdı ki, şəhid olur. Heç gözlənirdik, müharibə qutardı. Axşam da eşitdik, müharibə qutardı. Balam evə bayraq günü gəldi. Baba, bu gördüyünüz kəndlər hamısı bizim işğal olmuş kəndlərimizdir. Hamısını ermənilərlə təmizləmişik. Bir dənə erməni qalmayıb. Bu da bizim şanlı bayrağımızdır. Yaşasın Azərbaycan ordusu. Nə qədər ki biz varıqsa burada, rahat yaşaya bilər Azərbaycan xalqı. Allah sizə rəhmət bütün şəhidlər. Vətən sağ olsun. Hər zaman şəhid anaları, şəhid bacılarına üzümü tutub deyirəm, başınızı dik tutun. Çünki siz elə gözəl oğullar, qardaşlar yetişdirmişsiniz. Onların sayəsində bugün biz başı dik gəzməliyik. Çünki onlar sayəsində bizim 30 illik həsrətimizə son qoyuldu. Məcburi qaçqın statusu ləğv olundu. Ən azından vahid bir Azərbaycan şəklində birləşdik.